Böyük Vətən müharibəsində qələbənin 76-cı il dönümü münasibətilə Şuşa şəhərində təntənəli tədbir keçirilib. Mərasim şəxsi heyətin şəhərdə təntənəli keçidi ilə başa çatıb. Azərbaycanın suveren ərazilərində təntənəli keçid veya hərbi parad keçirən təəssüf ki, təkcə Azərbaycan ordusu deyil. Bugün paralel şəkildə Xankəndidə Rusiya sülh məramlarının paradı və Qondarma Artsaq ordusunun əskərləri ilə erməni əhalisinin də yürüyüşü baş tutub. Azərbaycan dövlətinə gözdağı kimi keçirilən bu iki tədbirə qarşılıq, niyə ordumuz Şuşa şəhərində yüksək səviyyəli hərbi parad keçirmədi sualına isə bir cavab olmalıdır. Azərbaycan tərəfi Rusiya ilə hər cür yarana biləcək gərginliklərdən çəkinməkdədir.